Viqiqdə müəyyən müddət təhsil almışsınız və çox adam bilmir. Georgi Daneliya, Andrey Tarkovski, Əbdülmənimin müəllimləri olur. Bunu açıqlama getirin. Buyurun. Demək, biz artıq mən ali təhsilli Ədil İskəndərov seni qutayıb kinostudiyada 11 ildə işləyirdim. Bir neçə, mən Dəli Kür kimi, Cəbiş Məllib, Axırıncı Aşkın filmlərin ikinci rejissoru olmuşam. Bəli, bəli, bunu qeydiləmişim. Təsəvvür edirsən, çəkildiyim rollar da ən qədəri. Və birdən Yedər Əliyevin göstərişi ilə, milli kadrların hazırlanması məqsədi ilə Rusiyanın müxtəlif şəhərlərinə tələbələr göndərirdilər. Ukraynada, Pribaltikada, nə bilim, Gürcüstana da, Orta Asiyada filan. Və mənim də illik arzum kino rejissor olmaq idi. Və həmişə mən özüm ona hazırlayırdım. Və Ədil İskəndərov, ustadım, müəllimim də bunu bilirdi. Həm də kinostudiyanın direktoru idi. Yəni, bilavasitə səlahiyyət sahibi idi. Mən də o vaxt Axırıncı Aşırımda təsdiq olunmuşdum, bəylər roluna çəkilirdim. Artıq 4 episod çəkilmişdim. Və mən gedmişdim imtihan verməyə. Və imtihandan üstündən bir ay keçdi, telegram gəldik, bəs mən qəbul olunmuşam. Orada çox ağır bir prosesdir. Sən ora ali təhsillə gəlməlisən. O, ali rejissorluq aspiranturası deyirlər, 3 illik. Yəni, ali təhsil adamlar orada gəlirsən, sırf rejissor sən. 3 il, hə. Və sonra diplom filmi. Və qəribə bir çəpe yarandı. Demək, mən Axırıncı Aşırımda əsas rolların birinə təsdiq olunmuşam. 4 dənə bir episoda çəkilmişəm. Yadızlar mı, bəylər olunmuşam. Və seçim qarşısında dedilər, Ədil Məmsəyə çağırır. Gəldim, baxdı üzümə, belə dedi, qadın, nə tər eləyək? O vaxtda kino istehsalat idi, planov işləri idi. Orada hər metrən, hər günün ölçüsü bir hesabatı gedirdi. Özü də tək burada yox, uyandı. Moskvada, Rusiyada falan. Dedim, Ədil Məm, neçə illik arzumda qəbul olmuşam. Dedim, mən də fikirləşirəm, get. O bir episod, o dögülən episodum var ya, Axırıncı Aşırımda. Gəmlə vurur. Hə, elə qrimdə zadda gəlmişdim filan. Dedi, ged episodu çək, Kamil müəllimi də, Fərman Kərimzadə götür, gəl yanıma. Filmin senari müəllifi və rejissoru. Allah ikisinə də rəhmət eləsin. Kamil Rüstəm bəy çox böyük, maraqlı bir şəxsiyyət idi. Daha Fərman Kərimzadə də daha indi can ciğər, o nəhəng bir yazıcı filan. Həm də bir şəxsi ailəvi dost idi hər ikisini. İndi qalmışam, bilmirəm neyim, əsəb içində filan. Məli Dadaşov dedi, aha, biz çox münasibətimiz var. Dedi ki, səni vurub şikəst eləyəcəyəm, gedir restoranı tanıyacaq. O da səni çəkməsin. O filmdə ağzımı da partladıblar. Necə vurur? Və başımı da tapancı ilə Əhməd vurub partladmışdı, o həbs olunan yerimdə. Vay, vay, vay. Nəsə, qutardıq episodu, akşam saat 9 iradələri idi. Gəldik, gördük, Ədil Məmmi rəhmətlik, gəl şəkarıdır orada. Gəlin, gəlin. Dedi ki, Fərman Kərimzadə, Kamil, mən bir şey fikirləşmişəm. Mən bizim arzumuz idi, bu uşaq gedib imtihan verib qəbul oldu. Və mən üçün ayda 160 manat stipend ayırmışdılar. O vaxt 160 manat injinerlərə verirdilər, nə bilim, dövlət adamlarına verirdilər. Çünki bu Heydər Əliyevin göstərişi ilə milli kadrçı idi filan. Və əlavə 30 manat da yer pulu verirdilər bizə. Təsəvvür eləyirsən nə buydu maaşdım. Çox gözəldəsin. Dedi ki, Fərman, sən demə Fərman məsələyə bilirmiş, bunlar Kamillə razılığa da gəlibilərmiş. Ki filmi dəyişsinlər, filmdə mənim rolum filan. Həmin mənim rolumu razılığa gəldi, çox böyük. Bilirsən də, uçmağa qanadım yox idi, heç bilmirdim hara gedib. Sevdiyimlə qovum əqrəbənin yanına qaçdım, kəndə qardaşım qədər qaçdım, mən qurban kəsmək filan. Burada dostlar 2-3 gün banket filan elədilər filan. Və dedi, qada getdirsək, yaxşı yox. Və mənim rolumun qalanın hamısını birləşdirdilər, verdilər imana. Şahmar Ələkbərova. Onun rolunu gücləndirdilər. Hə, onun rolunu çəkdirdilər. Mənə gəlir ki, Əbdül Məmm, sizin həyatınızda elə ən gözəl il həmən ildir ki, filmlər falan, burada da təhsil məsələsi, viqiqə getmək. Mənim ən qaynar həyatım kinostudiyaya gələn gündən başlayıb gedən günə kimi. Ta 1990-cı ilə inqilabı günə kimi. 1960-cı ildən üzübəri, 58-ci ildən üzübəri çəkilən bütün filmlərdə mənim orada adım rejissor köməkçi kimi, asistent kimi, ikinci rejissor kimi, aktyor kimi, episod kimi hamısında var, baxsız. Amma bir şey deyim sənə, İndi bəzi yalancı kinoçular əmələ gəliblər, kino ilə sumka gəzdirirlər, qaqoliklər deyirəmək olaraq. Hərdən mənim yanımda oturub belə şeylər danışılır, mənə gülmək tutur. Bəzi deyirəm, bir az deyən, qulağı bura gət, sən yalan danışsa, çünki mən canlı şahid oturub, deyim, soruşun mən sizə deyim də, obyekti kim kimdir. Çox təəssüf ki, onlar da o işinal verinləyirlər, öz işləri ilə məşğullar, amma bizim müqəddəs kino adlı bir dəyərimiz var, bir tariximiz var, bir ideoloji silahımız var. Onlar damaq olmaz. Onları nə damaq olmaz, nə unutmaq olmaz.
məsələ burasındadır. O qaqolikler indi bizi ya Avropaya sürükləyirlər, ya Asiya sürükləyirlər, nə bilim ki, şimala sürükləyir, elə deyil. Azərbaycan kinosunun heç bir yamağa, heç bir təsirə düşməyə ehtiyacı yoxdur. Çünki saydığın filmlər bəs eləyir ki, biz sübut eləyək, dəstəkət var belə. Və bunlar orada özlərin yadlılar tapa bilmirlər deyə. Başlayıb bizi atırlar Avropaya, qərbə şəhərə falan. Yox, biz mənasız şey, keçməz. Köşümüzdən qopa bilmərik. Biz köşümüzdən əsla qopa bilmərik. Bizim çox gözəl kino məktəbimiz olub. Mən indi bu detala bir də toxunmaq. Danilya və Tarkovski sizə dəstəymişdim. Demək, bizim sinif rəhbərimiz bilavasitə Leonid Zaxarov Trauberg idi. Trauberg. Bəli, o Trauberg ki, Sergey Apollyanoviç Gerasimov Trauberg Sovet kino məktəbinin baniləridir. Bəli. Yəni onun biri Sergey Eyzenşteyndir, biri Romdir, biri nə bilim filankəsdir və onlardan da ən intellektualı və sonra uzun illər yaşayıb böyük filmlər çəkən Gerasimovla Trauberg idi. Amma biz rejissor fakültəsində bizim sinif müəllimlərimiz vardı. Ayrı-ayrı bədi rəhbərlərimiz vardı. Mən əvvəl bir il demək olar ki, Danielyan sinifində mütəmadi dərs keçdik filan. Yəni, Vasili Makaris Şükşin bizə gəlib leksiyalar oxuyardı. Özür istəyirəm, Şükşin. Şükşin leksiyalar oxuyardı. Və bir ildən sonra mən təsadüfən bas filmdə Arusunda eşkində olduğum Andrey Arsenis Tarkovskin tanış oldum. Bəlli oldu, bu əslən Türk mənşəlidir, müsəlmandır və Andrey Tarkovskinin Xasayxan Usmiyev ki, bizim kürəkən Xurşud Van Natavan həyat yoldaşı. Bu ilə əminəvəsidir. Biz soydan kökdəndilər. Tarkovskini qohumdurlar. Əminəvəsidirlər. Və sonradan mənə həmişə Rossinik deyirdi, qohum deyirdi filan. Və ondan sonra biz ünsiyyət yaratdıq, mən də arzumdaydı filan. Və onun Salyaris filmində, dünyalarca məşhur Salyaris filmində mən orada praktika keçmişəm. Gecə gündüz onun yanında olmuşam. Və sonraki illərdə də şəxsi dostluğumuz davam edirdi. Özü o filmdə Donatas Banyonis çəkiliyib, məşhur. Yarvet, Banyonis, Bandarçuk, Natali, kimlər kimlər. Bandarçuk, Bandarçukun qızı. Tarkovski, Danielya, Şukşinlə şəxsən belə söhbətlər eləmişsiniz də. Hansısa bir xatirələr varmı? Tələbələr olmuşdur da necə? Ya sual vermişsiniz, onlardan nəsə götürmüşsünüz, düzdür? Demək, onların demək müxtəlif məktəbin nümayəndələri idi. Danielya praktiki adam idi. Praktik adamı. Məsələ, gəlirdi bu dəvəni qoyurdu ortalığa, auditoriyada və biz tək deyildik, bizdən Pribaltikadan, Orta Asiyadan, Gürcüstandan bizim tələbə yoldaşlarımız var idi. Bütün respublikalarda hamı milli kadr kimi göndərirdilər. Bu dəvənin üstündə biz bu 4 saat, 5 saat onun leksiyası, ya onun təcrübəsi vaxtında biz nəsə bir əhvalat danışmalıyıq, bir obraz fikirləşməliyik, bir xarakter, bir ssenari. Və onun üstündə başlayırdı müsahibələr, mübahisələr, analizlər və o da bizə istiqamət verir, istiqamət verirdi. Heç bilmirdik 4-5 saat necə gəldi keçdi. Amma Tarkovski tam əksinə, Tarkovski hər şeyin fəlsəfi zadına gedirdi. O ssenarini, teksti, mətni, aktyor işini, ümumiyyətlə dünya kinosuna hansı mövqeydə bu əsər çıxa bilər və orada bunun hansı yeri ola bilər, hansı dünya restoranın hansı məktəbinə yaxındır filan. Yəni, intellektual baxımdan həm də konkret yaradıcılıq prinsip olan bir adam idi. Hər şey özünün yanaşmaq tərzi vardı. Heç kəsi yamsılamırdı, heç kəsi təqlid eləmirdi. Özü idi. Özü idi. Bəs Şükşin necə idi, Şükşin? Şükşin bizi aktyor sənətindən dərs edirdi, amma daha çox bizi oyla dostluğumuz bufetdə keçirdi. Buran vaxtları idi, yeyibsən idi. Mənim də o vaxt dayım zadım yaxşı vəzifə deyirdi, göndərirdilər mənə üçün buradan şərabdan, kanyakdan filan. Və bütün Dom Kinoda keçirdi bizim dərs. Bütün Boris Andreyev, Sanayev, yadıma gələnlərdir, nəm Xıçıyayevə. Sanayev, Sevolod Sanayev. Sevolod Sanayev. Hamısı orada bir yerdə idilər, orada işləyirdilər, biz də orada oxuyurduq bunu.